İngiltere Devletin Destekli Enerjik Kapitasyonu Dersi'nde Ülker Aşılıklı. İstilik Enerjikası Mühendisliği İhtisasında tədris olunan İstilik Elektrik İstansiyalarının Qazan Qurğuları Fəninden mövzumuz hava qızdırıcılardır. Buxar qazanlarında yanma prosesi yanacağın yanan elementlerinin oksidlərlə birləşmə reaksiyalarından əmələ gələrək yüksək temperaturda intensiv surətdə istiliyin ayrılması ilə müşahidə olunur. Oksidləşdirici element kimi havanın oksigenindən istifadə olunur. 1 kilogram bərk və maye və ya 1 kub metr qaz yanacağı yandırmaq üçün lazım olan havanın miqdarını bilmək vacib şərtdir. Eyni zamanda yanmaya lazım olan əsas şərtlərdən biri də ocağa verilən havanın temperaturunun qaldırılmasıdır. Bu məqsəd üçün temperaturun yüksəldilməsi qazan qurğusunun özündə aparılır. Daha doğrusu havanı qızdırmaq üçün qazan qurğusunda yandırılan yanacağın yanma məhsullarının temperaturundan istifadə edilir. Yanma məhsullarının temperaturu su qızdırıcısından sonra 300-400 dərəcə Selsiy olur. Bu temperaturdan ocağa verilən havanı qızdırmaq üçün hava qızdırıcılarında istifadə olunur. Adətən hava qızdırıcısına daxil olan soyuq havanın temperaturu 30-60 dərəcə Selsiy olur. Yanacağın növündən asılı olaraq 250-320 dərəcə Selsiyə qədər qızdırılmış hava ocağın otluq hissəsinə daxil olur. Hava qızdırıcısından sonra yanma məhsulları çıxan qaz adlanır və temperaturu 110-160 dərəcə Selsiy olur. Sonra isə qaz tüstü soranlarla sorularaq tüstü borusuna və oradan atmosferə atılır. Hava qızdırıcıları iş prinsipinə görə rekuperativ və regenerativ olurlar. Rekuperativ hava qızdırıcıları. Rekuperativ hava qızdırıcılarının əsas növü şaquli vəziyyətdə yerləşdirilmiş borular sistemindən ibarət olan borulu hava qızdırıcılardır. Rekuperativ hava qızdırıcıları tərpənməyən qızma səthləri ilə işləyir və istilik fasiləsiz olaraq yanma məhsullarından havaya verilərək onu qızdırır. Rekuperativ hava qızdırıcıları xaricdən diametri 30-40 mm, divarının qalınlığı 1,2-1,5 mm olan polad borulardan hazırlanır. Borular düz şaquli vəziyyətdə dayanaraq ucları boru lövhələrinə qaynaq edilir və şahmat formasında yerləşdirilir. Aşağı boru lövhəsinin qalınlığı 20-25 mm, yuxarı boru lövhəsinin qalınlığı isə 15-20 mm olur. Adətən boruların daxili ilə yanma məhsulları keçərək istiliyi borular arası ilə hərəkət edən hava selinə ötürür. Hava selinin boru sisteminin səthi ilə daha intensiv toxunmasını təmin etmək üçün hündürlük boyu bir neçə gedişdə aralıq ara kəsmələr, lövhələr qoyulur. Havanın dönən yerlərində hava buraxıcı qutular yerləşdirilir. Hava qızdırıcıları xaricdən kip polad borularla əhatə edilir. Aşağı boru lövhəsi qazan qurğusunun karkası ilə əlaqələndirilən çərçivəyə bərkidilir. Hava qızdırıcısı kub şəklində hazırlanır. Həmçinin əlverişli nəql olunması üçün ayrı-ayrı hissələrdən hazırlanır. Borulu hava qızdırıcılarının konstruksiyası sadədir və etibarlı işləyir. Rekuperativ hava qızdırıcılarının mənfi cəhəti ondan ibarətdir ki, güclü qurğular üçün onun metal həcmi çox böyükdür. Regenerativ hava qızdırıcıları. Elektrik stansiyalarında istifadə edilən regenerativ hava qızdırıcısının əsas növü fırlanan hava qızdırıcısıdır. Belə hava qızdırıcılarında İstilik mübadilə səthi, yanma məhsulları və hava ilə yerini dəyişərək onlarla əhatə olunması üçün kiçik ekvivalent diametrli kanal əmələ gətirən müstəvi polad vərəqlərdən hazırlanan nazik dalğalı taxmalardan ibarətdir. Taxmalar rotorun silindrik boşluğuna doldurulur və çox sıxlaşdırılmış ara kəsmələrlə eninə bir-birindən izolə edilmiş bölmələrə ayrılır. Hava qızdırıcısının rotoru silindirik polad gövdənin içərisində şaquli ox ətrafında asta sürətlə fırlanır. Rotorun fırlanma tezliyi 2 dövr bölgədən
6 dövr bölgeye qeydədər olur. Gövdə bölmə lövhələri ilə iki hissəyə ayrılır. Bunların birinə yuxarıdan aşağıya doğru yanma məhsulları, digərinə isə aşağıdan yuxarıya doğru soyuq hava daxil olur. Qaz və hava selləri fasiləsiz olaraq ayrı-ayrılıqda hərəkət edirlər. Taxma vərəqlər isə müəyyən fasilələrlə bu sellərdən keçir. Rotor fasiləsiz olaraq hərəkət edərkən, hər hansı bölmənin metal taxmaları qaz tərəfdən istiliyi götürür və hava seli bölməsinə keçdikdə istilik havanın qızmasına sərf olunur. Həmin proses fırlanma nəticəsində sonrakı taxma vərəqli bölmə ilə təkrar olunur. Nəticədə fasiləsiz olaraq qaz selindən istilik köçürməklə hava seli qızdırılır. Sellərin qarşılıqlı hərəkəti əks istiqamətlidir. Rotorun fırlanması gücü 3-5 kW elektrik intiqalı ilə reduktor vasitəsilə həyata keçirilir. 1 kub metr taxma vərəqlərinin qızma səthi 200-250 kvadrat metrdir. Taxma vərəqlərinin qaz və hava sellərinin görüşmə müddəti 30 saniyədən az vaxtla məhdudlaşır. Taxma vərəqlər qaz selində çox tez qızdığı kimi hava selində də çox tez soyuyur. Taxma vərəqlərin materialının qalınlığı çox nazik, 0.2 mm olduğundan kifayət qədər çox istilik ötürür. Nazik taxma vərəqlər hava ilə üfürülmə prosesində yaxşı titrədiyindən onları çirklənmələrdən azad etmək asanlaşır. Regenerativ hava qızdırıcıları bir sıra üstünlükləri, yığcam olması, az metal sərfi və müqavimətin az olması ilə fərqlənirlər. Onların istilik işinə korroziya çox az təsir göstərir. Hava ilə qazın bir-birinə qarışma ehtimalı çox azdır. Regenerativ hava qızdırıcılarının bir neçə konstruktiv və istismar çatışmazlığı da vardır. Mövcud fırlanan elementlərinin olması, qaz və hava sellərini ayıran kifləmələrin mürəkkəbliyi, yəni havanın qaz yoluna sızması. Regenerativ hava qızdırıcılarının dalğalı taxma vərəqləri iş zamanı qabarıb əyildiyindən havanı 300-350 dərəcə Selsiyədən artıq qızdırmaq olmur. Əgər havanı daha çox qızdırmaq lazım gələrsə, onda iki pilləli hava qızdırıcılarından istifadə edilir. Diqqətinizə görə sağ olun.